Dövlət Gömrük Komitəsinin Tibbi Xidmət İdarəsinin təşkilatçılığı işğaldan azad edilən ərazilərdə prezidentin xüsusi nümayəndəliyinin Qarabağ İqtisadi rayonunun bərpa, tikinti və idarəetmə xidməti publik hüquqi şəxsin təbibin dəstəyi ilə Tərtər rayonunun işğaldan azad olunan Talış kəndində ümummilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı tibbi sosial xeyriyyə aksiyası keçirilib. Bu tibbi aksiya çərçivəsində biz Talış kəndində həm burada məskunlaşan və yaşayan əhalimizin tibbi xidmət görməsinə şərait yaradılacaq. Bu tibbi xidmətlə birlikdə həm də onların ehtiyacı olan dərman vasitələri ilə təminatı həyata keçiriləcək. Tibbi aksiyada kardioloq, terapevt, uroloq, psixiatr, pediatr, nevroloq, mamaginekoloq, endokrinoloq, fiziyoterapevtlərdən ibarət 20 nəfərdən artıq yüksək ixtisaslı tibbi heyət kənd sakinlərini müayinələrdən keçiriblər. 30 ildən çox bu ərazilər xarabaya çevrilmiş ermənilər tərəfindən. Burada çoxlu ilanlar, digər zəhərli həşəratlar inkişaf edib. Ona görə bu hali üçün də biz bir neçə trening günü planlaşdırırıq. Bir də şəkərim var, ucu əmələ gəlib. Qara ciyərimdə problem vardı, onu açıqladılar. İndi doktor reseptə yazar inşallah. Öldə dərmanlardan da təmin edirlər. Qeyd edək ki, tibbi aksiyada iştirak edən sakinlər lazımı dərman vasitələri ilə təmin edilib.